Girovların məsələsi Ağdamın işğal günü ilə bağlı toplantı çərçivəsində diqqət mərkəzində olub. Ağdamın Ermənistana təslim olma tarixini bugün yenə də rayonun tanınmış adamları, ziyalıları bir yerə toplaşmaqla xatırlayıblar. Aynısı isə həmişəki kimi 21 il əvvəl Ağdamın işğalına gedən yola qızıl fondundakı qiymətli kadrlardan istifadə etməklə baxıb. Tural Səfdərovun reportajı. ...1993 il iyulun 21-i. Ağdam hələ işğal olunmayıb. Aynəsin qızıl fonduna saxlanılan kadrlardan görürük ki, erməni ordusu Ağdama 3 istiqamətdə hücuma keçməyə çalışır. Paralel olaraq Ağdam ətraf yüksəkliklərdən artilleriya və raket ateşinə tutulur. Bu yerli cəmaatın və bəzi əsgərlərin panikaya düşməyinin son həddə çatdırır. 22 iyul Ağdam şəhərinin mühasirə halqası daralmaqdadır. Ağdamın mərkəzi qrad qurğuları və zirehli texnikadan ateşə tutulur. Saat 11 olan məlumata görə dinc əhali və hərbçilər arasında tələfat var. Artıq şəhərdə fəaliyyət göstərən erməni təxribatçıları güclü panika yaratmağa nail olublar. Şahidlər deyirlər ki, 100-ə yaxın erməni tankı və minlərlə əsgər şəhərə girir. Bərdəyə qaçmaq lazımdır. 23 iyul günorta saat 1. Ermənilər artıq Ağdam şəhərinin içindədirlər. Həmin vaxtlar Ağdamda gedən döyüşlərin canlı şahidi olan Vahid Mustafayev yeganə hərbi reportör idi. Birinci Qarabağ müharibəsində ən çox şəhid verən rayon, ateşkəs dövründə ən çox itki verdiyimiz cəbhə xətlərindən biri 21 ildir ki, yolumuzu gözləyir. Amma biz hələ də Ağdamdan Ağdama gedə bilmirik. Artıq mənim 76 yaşım var. Bu dərdi mən həmişə çəkirəm. Xularıma gəlir. Amma mən inanıram. İnanıram ki, torpağımıza biz yetişəcəyik, gedəcəyik. O torpaqların içine gedəcəyik. Çünkü ona bizim qüvvəmiz var. Bu günləri düzdür, Ağdamın ətraf kəndləri, quzanlı var. Həyat davam edir, inkişaf var. Və bu gedişlə mən inanıram ki, inşallah Ali Başkomandanın cəsarəti və xalqın birliyi ilə biz o rayonları azad edəcəyik və mənim sinəmdə olan otar Ağdamda səslənəcək. Hər olduğu kimi bugün də Ağdam ictimaiyyəti, tanınmış ziyalılar, dövlət nümayəndələri və incəsənət xadimləri rayonun işğalının 21-ci il dönümü anmaq üçün bir araya gəlmişdi. Hamının qəlbində bir Ağdam məhəbbəti, bir Qarabağ istəyi vardı. Bugün hər bir Ağdamlı inanır ki, rayonun bizdə olan ərazilərində inkişafın zirvəsi fəth olunduğu kimi, işğal altındakı Ağdamda tezliklə fəth olunacaq.